Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Gədəbəy rayon icra hakimiyyətinin başçısı Orxan Mürsəlov rayon məktəblərində şagirdlərin dərsə davamiyyəti və dərs prosesinin hansı səviyyədə təşkil edilməsini öyrənmək məqsədi ilə seçmə qaydada Arıqıran, Kənd Tam Orta və Alnabad Kənd Tam Orta məktəblərində olub. Manset Azın xəbərinə görə Arıqıran Kənd Tam Orta məktəbdə birinci növbə dərs saatında 201 şagirddən yalnız 55 siniflərdə olub. Təəssüflər olsun ki, məktəbdə nə direktor, nə də müəllim olmamışdı. Həmçinin 11-ci siniflər üzrə 55 şagirddən heç biri məktəbdə olmayıb. Acınacaqlı hal ondan ibarətdir ki, həmin şagirdlərin əksəriyyəti digər şəhər rayonlarda yaşayan və rayonla əlaqəsi olmayan şəxslərdir. Rayon icra hakimiyyətinin başçısı məsələnin araşdırılması və bu kimi xoşa gəlməz halların aradan qaldırılması ilə bağlı Qazaxdovuz Regional Təhsil İdarəsi qarşısında məsələ qaldırıb.